Ya Allah, salam aleyküm əziz izləyicilər. 12 martda yolumuz Oğuz şəhərinə düşdü. Müştəri bizdən 12 İmam Əleyhisselam adına olan saatı istəmişdi. Çatdıq, quraş çatdırdıq, quraşdırdıq. Və belə qərara gəldim ki, inşallah Ramazan ayından sonra bölgələrdən sifarişlərin çoxluğunu nəzərə alaraq bölgə-bölgə, məsələn, Cənub bölgəsi, Qərb bölgəsi, Aran bölgəsi, bunları sifarişləri ay ərzində bir dəfə çıxış edib qurmaq, çatdırılma və qurman eləyək. Ona görə inşallah Ramazan ayından sonra bu fikri həyata keçirdərik. Bölgələrdən sifarişləri toplayarıq. Bir çıxışa 4, 5, 6 saat qurub qayıdarıq. Bölgədən olan müştərilərimiz sifarişləri yavaş-yavaş verə bilərsiniz. Vaxtı təyin eləyərik. Gələrik inşallah. Modellərimiz çoxdur. Baxın, seçin, xidmətinizdə.